Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Paşinyan hakimiyyəti ilə Ermənistanın yeganə hərbi müttəfiqi Rusiya arasında itlərin qopmaq üzrə olduğunu göstərir. Digər tərəfdən, hazırda Paşinyan hakimiyyətinə yaxın mətbuat qurumları Kremlin Ermənistanda dövlət çevrilişi etmək məqsədilə Wagner Ayn 12 min nəfərlik bir qrupunu göndərdiyini iddia edir. Halbuki bu o qədər də inandırıcı görünmür. Çünki Kremlin Ermənistanda hakimiyyət çevrilişi üçün Wagner Ayn dəstəyinə ehtiyacı yoxdur. Rusiya bu hədəfinə daha sadə variantlar üzərindən də çata bilər. Paşinyan hakimiyyətinin Wagner Ayn Ermənistana gətirilməsində əsas məqsədi böyük ehtimalla erməni toplumunda Rusiyaya və onun əbeş kalan əvuna qarşı müqavimət prosesini dərinləşdirməkdən ibarətdir.